Davam edirik 49-cu sualla. Avtomobil 320 km məsafəni 4 saatda gedibdir. Bizə demək sürət lazımdır. Sürət düsturumuz necə idi? S bərabər idi. Yol bölək zaman. Yolumuz 320-yə bərabərdir, zamanımız 4-ə bərabərdir. Demək 320-ni 4-ə bölərik, eləyər 80. Deyək ki, o sürətini 40 km bölək saat azaldarsa, yəni 80-dən 40-ı çıxarıq. Cavab eləyər 40. Həmən bu yolu, yəni 320 kilometri neçə saata gedər? Zaman düsturumuz necə idi? T nəyə bərabər idi? Yol bölək sürətə. Yolumuz 320-yə bərabərdir, sürətimiz 40-a bərabərdir. 320-ni 40-a bölərik, cavab eləyər 8. Variant olacaq C variantı. Daha sonra növbəti sual, 50-ci sual deyir. 36 oyuncaq var. Gəlin görək, hər rəngdə neçə dənə oyuncaq edəcək. Yəni, 36-nın 3-də 1-ini taparıq. 36-nın 3-də 1-i neçə edər? 36-nı 3-ə bölərik, 1-ə vuraraq. Cavab eləyir 12. Daha sonra boz rəngdə 36-nın 4-də 1-i cavab edəcək 9. Sarı rəngdə 36-nı 6-ya bölərik, 1-ə vuraraq. Cavab eləyir 6. Demək, mavi rəngdə də 36-nı 4-də bölərik. 1-ə vuraraq cavab eləyər 9. Burada variant olacaq. B variantı. 51-ci suala baxaq. 5 qutuda 75 düymə var. Gəlin baxaq. 1 qutuda neçə dənə düymə olar? 1 dənəsini istəyən, yəni azı da azını istəyirəm. Buna görə bölürdük. 75-i bölərik. 5-ə cavab eləyər 15. 1 qutumuzda 15 düymə var. Bəs 7 qutuda, bax, çoxunu istəyirik. Çoxunu istəyənə nə edirdik? Vururduq. Yəni, 1 dənə qutunun sayını dediyi saya vurarıq. 7 qutuya vurduq, cavab edəcək 105. Variant olacaq A variantı. Növbəti suala baxaq. Kvadratımızın, bax, hər bir kvadratımızın sahəsi 25-ə bərabərdir. Bəs bu kvadratın bir tərəfi neçə olar? Bir tərəf olacaq 5, çünki 5-i 5-ə vursaq 25 edər. Digər kvadratımızın tərəfi bərabər olduğuna görə 5 olur. Eyni neçə olar? Eyni də 5 olacaq. Yəni, bütün tərəfləri 5-ə bərabərdir. Bütün tərəflərinə 5 yazsaq, bu düzbucaqlının demək, uzunluğu olacaq 10, eni olacaq 5. Düzbucaqlının perimetr düsturu necə idi? P bərabərdir 2 vuraq. A üstə gələk B. P bərabərdir 2 vuraq. A olacaq 10, B olacaq 5. P burada nəyə bərabər olacaq? Bərabər olacaq 30-a. Variant olacaq A variantı. Növbəti suala baxaq. Növbəti sualda bölən 65, qismət 20, qalığın 5-dir. Bölünəni necə tapırdıq? Böləni qismətə vurub, üzərinə qalığın gəlirdik. 65-i 20-yə vurub, üzərinə 5 gəlsə, cavab edəcək 1305. Variant olacaq B variantı. Sonra 54-cü sualda səhvlik var. Yəni, necə? Buradan necə olmalıdır? A-nın koordinatları A bərabər olacaq. Bax, birinci X oxundan götürürük, daha sonra Y oxundan götürürük. Demək, A-nın koordinatı olacaq 1 və 6. 1 və 6. B-nin koordinatı olacaq. Demək, 6 və 8. C-nin koordinatı olacaq 6 və 1. 6 və 1. Əgər variantlarda belə cavab olsaydı, doğru cavab. O variant olardı. Daha sonra 65-ci suala baxaq. 1000 kilometr üzərinə gəlirik. 2-də, 5-də, 2 ton. Tonu kiloqrama çevirmək lazımdır. Niyə? Çünki hissə ilə veribdir. Demək, onu hissəyə ayırmaq lazımdır. 1 tonumuz 1000 kiloqramdır. 1000-i bölərik 5-ə, vurarıq 2-yə. 1000-i 5-ə bölsək, edər 200. 200-ü də 2-yə vurarıq, cavab elə 400. Bax, burada 1000 kiloqramım var. Bu da oldu 400 kiloqram. Nə qədər edəcək? 1400 kiloqram. Baxaq indi, digər tərəfə baxaq. 5800 kiloqram çıxaq. 5 tam, 5-də 2 kiloqram. Bax, 5 tonum var. 5 tonum nə qədər edir? 5000 kiloqram. İndi 5-də 2 tonum nə qədər eləmişdir? Biyaqlarım. Demək, 400 kiloqram eləmişdir. 5000-in də üstünə 400 gəlsəm, cavab edəcək 5400. İndi 5800-dən 5400-ün çıxsaq neçə edər? 400. Demək, uşaqlar, bir tərəfində oldu 1400, 1400, digər tərəfdə oldu 400. Müqayisə eləsək, 1400 kiloqram böyükdür 400 kiloqramına. Variant olacaq C variantı.
5 kiloqram şaftalıdan 2 litr meyvə şirəsi alınır. 16 litr meyvə şirəsi hazırlamaq üçün neçə kiloqram şaftalı lazımdır? Tənasüb qurarıq. Bunu bu tipdə suallar tənasüblə həll edirdik. 5 kiloqramdan 2 litr meyvə şirəsi alınır. Bəs 16 litrdən neçə kiloqram meyvə lazımdır? Meyvə şirəsi lazımdır. Baxaq. Vahidləri vahidlərin altından yazırdıq və çarpaz vururduq. 16-nı vurarıq 5-ə, bölərik 2-yə. Cavab edər neçə? 40 kiloqram. Baxın, 16-nı vurarıq 5-ə, bərabər edər 2x-a. 2x-ın bərabər olacaq, demək, 80-ə, x-da bərabər olar. 80-i 2-yə bölərik, cavab edər 40. Variant olacaq D variantı. Növbəti suala baxaq. Belə bir diaqram veribdir bizə. Aylin, Fərid, Nuray və Mələk. Sinif nümayəndəsi kim seçildi? Ən çox səsi kim topluysa, təbii ki, sinif nümayəndəsi olacaq. Sinif nümayəndəsi olacaq Nuray. Səs vermədə cəmi neçə şagird iştirak edibdir? Baxaq uşaqlar. Aylinə neçə nəfər səs verib? 6 nəfər. Fəridə neçə nəfər səs verib? 8 nəfər. Nuraya neçə nəfər səs verib? 12 nəfər. Mələyə neçə nəfər səs verib? 6 nəfər. Bunları bir yerdə toplasaq cavabımız eləyəcək. Demək, 20, 32. 32. Variant, cavab olardı 32. Davam eləyək növbəti sualına. Nə istəyir bizdən? 27 il əvvəl Aysel'in 14 yaşı var idi. 7 il sonra Aysel'in neçə yaşı olacaq? Bax, bu günlərim Aysel'in neçə yaşı var? 27 il əvvəl 14 yaşı var idi. Demək, 27 il keçib də. İndi 14-ün üstünə 27-ni gələrik. Onun bugünkü yaşına taparıq. Cavab edəcək 41. Deyir, 7 ildən sonra. Bu günlərim onun 41 yaşı var. 7 ildən sonra neçə yaş olacaq? 41-in də üzərinə 7 gələrik, cavab edər 48. Cavab 48 olacaqdır. Sonuncu suala baxıq. 7 kiloqram fındıq 84 manatdır. 180 manata neçə kiloqram fındıq almaq olar? Buna da tənasüb qurarıq. 7 kiloqrama 84 manat pul verib. Manat. İndi deyir ki, 180 manat. Bu manat olduğuna görə aparıb manatın altına yazırıq. 180 manata nə qədər, neçə kiloqram fındıq almaq olar? Çarpaz yenə vurarıq. 180-i vurarıq 7-yə bərabər edər 84 x-a. Buradan da x bərabər olacaq. 15. X-imiz 15 edir. Belə uşaqlar, bütün sualların izahını verdim. Diqqətlə dinləyin. Nəyə başa düşməsəz, yenidən soruşarsınız.